COP29 çərçivəsində mədəniyyət əsaslı iqlim fəaliyyəti sahəsində ikinci yüksək səviyyəli nazirlər dialoqu keçirilib. Tədbirdə iqlim dəyişikliyinin təkcə ekoloji deyil, həm də mədəniyyət əsaslı problem olduğu bildirilib. Qeyd olunub ki, qlobal istiləşmənin yaratdığı fəsadlar tarixi mədəni irsə ciddi şəkildə ziyan vurub. Bu ziyan nəticəsində Türk dünyasının bir çox ölkələrində tarixi abidələr mədəni irs məhv olmaq təhlükəsi ilə üzlədir. Mədəniyyət naziri Adil Kərimli bildirib ki, COP29 tərəflərə həm iqlim dəyişikliyi, həm də mədəniyyət sahəsində əməkdaşlığı daha da genişləndirməyə imkan verir.